μέτια από φυσικά κορβίκ, μυρίζω λέει φυσικά σας λίγη, δηλαδή μοντάς κορστόχημα. Yüzol fik tələsim ilə maqsadım köprak animasyonu reklama, kina, üniversite istəyəcə qadı. Asıl üçün video, animasyonu videonu tələdim. Kosk düzə qızıq ama köprak hər xil kosklanıcı zaman minusunu su arkalı kim video yasayım ama hər xil. Gələcəkdəki maqsadım Özbekistandakı bir yirik bir kampanyaya PR çıxıb, reklama çıxıb işə girirsin. Dota gəməz səhəldi. Premiere Pro deyən restoran proqramına vəbşi girib bilməsədim. Hazır gündə işləb bilən polini. Polini məsələn, yaxşı olan. Dərs dəyərin zor, ötkərə qoru gərəkli vəzləmə gedəri, gərəkmədən vəzləni, gərəkmədən vəzlə bilən miyəmizdən acıtmıyor. Həmişə alıqa interes gərək, yan başda yürgən adamların gəpbənə qulaq salmasıq gərək. Hər kim özün yönalısı bilən geçsə zor buladır.